Salam dostlar, hər vaxtınız xeyir olsun. Gəlmişdik, radiatorlar sinmirdi, qoşulmanı dəyişməyə və radiatorları yuduq. Baxış zaman düşdük zirzəmiyə və zirzəmidə çəkilişə baxın, görün nə cür çəkilib. Turbanın bir hissəsi burayla gedir. Baxın, bu cürünə. Bir hissəsi burayla gedir. Yəni burada su tutumunu həddindən artıq çoxaldıblar. Və bu cürünə baxın. Çəkiliş çəkiblər. Kəsə yollardan çəkməkdən isə bax bu cürünə belə bir çəkiliş çəkilib. Görürsünüz də nə cürdür. Bu isə digər tərəfi belə, buradan da belə gəlir. Bunu vallahi mən başa salmıram, bu nə cür çəkilişdir. Bu evin belə girişidir. İndi mən sizə izah edeyim burada. Bu girişdir. Girdik zirzəmiyə, düzdür. Gəldik bura. Burada turbaları görürsünüz də, biri belə gedir, biri belə gəlir, biri nə bilim o yüzden belə. Buradan da belə gəldik, o isə kombidir. Oradan bir dənə ana xət gətirmək lazım idi axıracan. Buradan da, bax düz axıra kimi. Buradan da radiatorlara paylanış bu otaqda, məsələ. Bu otağa belə çəkilməli idi, özü də 20-likdən və digər otağa. Bunlar isə yerə çəkməyib. Bunlar gördüyünüz kimi çəkib birini o bir otaq, birini bu bir otaq, birini burayla aparıb, birini orayla aparıb, hərəsini bir tərəfdən. Ona görə də radiatorlar normal sinmir. İndi isə biz buna düzəliş edirik. Ev sahibinə istiliyini tam təhvil verəcəyik. Bu qədər, Allah'a amanda qalın.